Xəbər verdiyimiz kimi bu il Azərbaycan da Məhərrəm ayı miladi təqvimi ilə avqustda başlayacaq. Son xəbər agent məlumatına Qafqaz müsəlmanlar idarəsinin əməkdaşı Vüsal Cahanqirli lendaza bildirib ki, bu il ölcəmizdə Məhərrəm ayının biri miladi təqvimi ilə avqustun 21-inə təsadüf edir. Məhərrəm 10-cu günü, yəni Aşura avqustun 30-nda qeyd olunacaq. Məhərrəm ayından sonra gələn Səfər ayının bitməsi bu il oktyobrun 17-sinə düşür. Beləliklə, artıq oktyobrun 18-indən toy və digər şadlıq mərasimlərini keçirmək mümkün olacaq. Qafqaz müsəlmanları idarəsinin əməkdaşı Onu da bildirib ki, bu il Qurban bayramı iyulun 31-inə təsadüf edir. Bundan nəticə çıxarsaq, toyuların keçirilməsi üçün vaxt ancaq iyun, iyul və avqust ayının ilk həftələri qalır. Qeyd olunan aylarda toyuların keçirilməsi gözlənilmirmi? Mövzu ilə bağlı son xəbər azad Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov açıqlama verib. Bu gün üçün belə qərar yoxdur. Sabah nə olacaq? Bu virusun yayılma şərtlərindən aslıdır. Göstəricilər necə olacaqsa, ona uyğun olaraq Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qərar qəbul olunacaq. Bu xəstəliyin yayılması ilə yoluxmanın dərəcəsi və miqasından asılı olan bir şeydir. Kimsə bunu öz arzularına əsasən deyə bilməz. Təbii ki, biz də arzu edirik ki, səhərdən hər şey bitsin və həyat öz normasına qayıtsın. Bunu hər kəs istəyir.